Paytaxtın Nərimanov rayonu ərazisində iki nəfərin yaralanması ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Qəza Ziya Bünyadov prospektində qeydə alınıb. Belə ki, Opel markalı minik avtomobilinin sürücüsü idarə etməni itirərək əvvəlcə piyada nişanına, daha sonra isə işıq dirəyinə çırpılaraq deformasiyaya uğrayıb. Hadisə şahidlərinin dediklərinə görə qəza zamanı avtomobilin sürücüsü və bir nəfər xanım sərnişin xəsarət alıb. Yaralılar dərhal xəstəxanaya yerləşdirilib. Hadisə yerinə yol patrul xidmətinin əməkdaşları cəlb olunub. Ərazidəki vətəndaşların köməkliyi ilə deformasiyaya uğramış avtomobil səkidən düşürülərək qəza yerindən evakuasiya edilib. Faktla bağlı araşdırma aparılır.